Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan parlamentinin sabiq deputatı Ani Samsonyan İravanda keçirilən Avropa çempionatında Azərbaycan bayrağını yandırılmasına etiraz edib. Azpost info bildirir ki, Samsonyan sosial şəbəkədə etdiyi paylaşımında bu təxribatçı hərəkəti törətmiş, dizayner Aram Nikolyanı qorxaqlıqda ittiham edib. İravanda təhlükəsiz və işıqlı zalda Azərbaycan bayrağını yandırırsınız. Belə cürətlisənsə, hərbi formanı giy və sərhədə get. Əgər cəsarətin varsa, sən qəhrəman deyilsən, deyə sabiq deputat yazıb.